Dövlət başçısının Bakı şəhərində park və xiyabanların əsaslı təmiri və yenidən qurulması ilə bağlı tapşırıqlarına əsasən paytaxtda yenidən qurma işləri davam etdirilir. Belə ki, işlər çərçivəsində dekabrın 30-da Səbali rayonu 20-ci yaşayış sahəsi Arif İsmailov küçəsində yerləşən Fəhləlləri parkıda aparılan əsaslı yenidən qurma və abadlıq işlərindən sonra sakinlərin istifadəsinə verildi. Uzun müddət baxımsız vəziyyətdə idi, çox acınacaqlı idi. Həqiqətən şərəfsiz bir vəziyyət idi. Bunu rayon icra hakimiyyətindən xahiş etdi biz Qarabağ əlilləri veteranların adından ki burada bizim üçün uşaqlarımızın bu parkı yenidən qurulması, bunun qəşəng səliqəyə salınması üçün veteranlar üçün bizə pisetka tikilməsini xahiş etdik. Qısa bir vaxtda çox gözəl, səliqəli, abadlı, həm də ki uşaqlarımızın əyləncəsi üçün bu aksiyonları, zadları hamısını tütü çox gözəl. Bu parkın belə gözəlliyi, təmizliyi insanlar üçün çox xeyirli oldu. Əvvəllər bu parkdan keçəndə, yəni keçmək mümkün deyildi, bərbat bir haldaydı, pis gündə idi demək olar ki bir sözlə. Amma indi buranın açılışına baxırıq, biz buranın sakinləri olan kimi baxırıq, ürəyimiz açılır. Parkı uşaqlar gətirir, əylənirlər, yəni çox yaxındır, həm rahatdır. Yəni deyirəm, Allah canını sağ eləsin, üstümüzdən sizə eləməsin, cənab prezidentimizi. Yəni çox razıyıq. Qeyd edək ki, parkda bütün yaş qruplarına aid vətəndaşlar üçün xüsusi güşələr yaradılıb. Əhalinin istirahəti üçün bir ədəd ümumi sahəsi 115 kvadrat metr olan söhbətgah quraşdırılıb və yeni oturacaqlar qoyulub. Uşaq meydançaları, əyləncə və idman qurğular quraşdırılıb. Yeni dekorativ gül çiçək, kollar əkilib və müasir işıqlandırma sistemi ilə təchiz edilib. Səbai rayonunda cənab prezidentin tapşırığına əsasən mütəmadi olaraq abadlıq quruculuq işləri aparılır, davam etdirilir və bu parkda bu abadlıq quruculuq işləri çərçivəsində həyata keçirilən növbəti bir layihədir. Onu da qeyd etmək lazımdır ki, burada 145 ədəd müxtəlif növ ağaclar əkilmişdir. Ümumi sahəsi 2280 kvadrat metrə abadlıq işləri aparılmışdır. Əlavə olaraq bildirək ki, 1978-ci ildə neftçilərin və bütövlükdə Bakı əhalisinin istifadəsinə verilən park ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə salınıb.